Hardayam? Hökməli Qobyondayam. Bir dənəsi üçün təzə. Çox super qiymətə. Həqiqətən çox super qiymətə. Bütün əşyalar içində bir-iki şeydən başqa qalan bütün bax nə görürsən ha, bütün bir-iki dənə paltar yandı desən televizor bir dənə. Ondan qalan bütün əşyalar içində qiyməti deyim, üç otaqlı evin qiyməti. 35.900 manata. Nə verərlər? Heç nə. Kondisionerinə kim var? Al, ver kiraya, bax divanı, qəşəng. Hər şey səliqəlidir. Valla alıb bugünkü gündə mərkəzi kanalizasiya var, qaz var, işıq var, su var, şotçiklər var. Daha nə deyim sizə? Nə axtarırsan var. Var da var da, yəni həqiqətən bu qiymətə ideal variantdır. Buradan da gəldi. Bir dənə də burada qəşəng mətbəxdir. Bax Alden 2 də var. Kukuna mebelidir. Yəni, pulun versin paltaryandır, saxlayar. Yəni endirim də var. Cüzi endirim, zazor qiymət, cüzi endirim inşallah gələrsiz yiyəsi ilə danışarsınız. Qiymətinə görə gözəl variantdır. 3 otaqlı evdir. Bir dənə də burada yataq otağıdır, deski otağıdır. Yəni, qiymətinə görə əla variantdır. Yəni deyirəm, belə evlər təsadüf çıxır, yəni qiymətinə görə. 35.900 manata görə ideal variantdır. Yəni gəlin inşallah siz də yararlanın. Yəni belə evlərə görə qiymət normaldır. Bir dənə də burada böyük yataq otağıdır. Ölçülər çox yaxşıdır. Yəni həyəti də var. Maşın girən, iki maşın girən həyətin də var. Çıxıb bir dənə çölükdən də tanış eləyəcəm sizi. Baxın, yəni bu qiymətə görə dəyər evdir. Bir dənə çöldən də tanış olaq. Buradan da gəldi. Bura su basenası da var həyətdə. Üstü paketli. Baxın, bura həyətidir. Burası bir dənə buradan göstərək ki, üstünün paketliyi düşsün. Qarşısını naves kimi çıxardıb. Burada hamam sanuzeldir. O da tam hamam sanuzeli, o da tam təmirdir. Yəni həyəti genişdir. Tək burada həyət qurtarmır. Yəni çöldən göstərmirəm sizə. Çöldən də hardasa bir yarım sotdan biraz çox belə də həyəti var. İstəsiniz variantını biraz qabağa da verə bilərsiniz. Yəni bu evə məxsusdur. Yəni qiymətinə görə gözəl variantdır. Əlaqə saxlayın. Hər qiymətə əldə evlər var. Yəni bugünkü gündə belə qiymətə çox yaxşı variant. Sağ olun.